Dövlət Təhlükəsizlik və Sərhəd Xidməti birgə əməliyyat keçirib. Əməliyyat zamanı məlum olub ki, 1991-ci il təvəllüdlü Şəhriyar Əliyev xarici ölkədə yaşayan şəxslə cinayət əlaqəsinə girib. O, qaçaqmalçılıq yolu ilə Azərbaycana satış məqsədi ilə gətiriləcək külli miqdarda narkotik vasitə sayılan qurudulmuş marixuananı Beyləqan rayonu ərazisində əldə etdikdən sonra Bakı şəhərinə apararaq gizlədəcəyi barədə əvvəlcədən razılığa gəlib. Şəhriyar Əliyev həmin narkotik vasitəni Beyləqan rayonunun Əhmədli kəndi ərazisində gizlədilən yerdən götürərək Bakı şəhərinə apararkən Dövlət Təhlükəsizliyi və Sərhəd Xidməti tərəfindən birgə keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində saxlanılıb. Baxış zamanı onun üzərindən ümumilikdə çəkisi 30 kiloqramdan artıq olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Faktla əlaqədar Şəhriyar Əliyev Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət məsuliyyətinə cəlb olunub. Məhkəmənin qərarı ilə onun barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir.